Gündüz oxşayan rəngləri ilə insanları cəlb edən bu güllərdə xəstəlik var. Təsərrüfatçı Azər Rızayev deyir ki, bir müddətdir bitkilərdə müşahidə olunan külləmə və ağunlu şey xəstəliyi onlara çətinlik yaradır. Yalnız güllərdə deyil, digər bitkilərdə də bu cür xəstəliklər müşahidə edilir. Növü fərqli olsa da verdiyi zərər eynidir. Armud və alma ağaclarında olur bu cür xəstəliklər, qara ləkə deyilən xəstəlikdir. Bu cür fəsadlara gətirib çıxardır. Əgər biz bunun üstünə tez bir zamanda düşməsək, ağac yarpağından başlayaraq ağac gövdəsinə qədər gedir bu xəstəlik və sonunda yay ayının ortalarında baxırsınız ki, ağac artıq qurudur. Bitkilərdə müşahidə olunan xəstəlikləri statistik məlumatlar da sübut edir. 2023-cü il ərzində 1380 bitkiçilik təsərrüfatında monitorinqlər aparılıb. Həmin təsərrüfatlardan götürülən nümunələrin laborator müayinəsi nəticəsində 172 təsərrüfatda 176 halda karantin tətbiq edilən zərərli orqanizmlər aşkarlanıb. Xəstəlik əsasən ixrac potensialı bitkiçilik məhsulları, pomidor, kartof, soğan, nar, çiyələk, üzüm, tumlu çəyirdəkli və qərzəkli meyvələrdə tapılıb. İdxal olunan bitkilərdə də xəstəlik aşkarlanıb. Ötən il bu istiqamətdə bəzi ölkələrə 829 bildiriş göndərilib ki, bunlardan 49-u əkin və səpin materiallarıdır. 829 halın 49-dan savayı yerdə qalan hissəsi digər ərzaq və digər təyinatlı yem və texniki məqsədlər üçün ixal olunan məhsullardır ki, onlarda olan zərərli orqanizmlərin ölkə ərazisində keçməsi, yayılması riski daha yüksək hesab olunur. Rusiya Federasiyası, Belarus, İran İslam Respublikası və digər Avropa ölkələrindən də say olaraq az olsa da o ölkələrdən daşkarlamalar başlayır. İdxal və ixrac məhsulları müntəzəm olaraq laborator müayinəyə cəlb olunur. Xəstəlik aşkarlanarsa bu məhsullar yerli və ya xarici bazara buraxılmır. Fərdi təsərrüfat məhsullarını isə fermerlər könüllü olaraq analizə göndərir. Gilasın görüntüsündən də onun xəstə olduğunu aydın şəkildə görmək mümkündür. Amma bu xəstəliyin növü, təhlükə dərəcəsi və onun necə müəyyənləşməsi barədə bizə daha ətraflı məlumatı Nigar xanım verəcək. Nigar xanım, siz hazırda hansı işi icra edirsiniz? Bu Manilya fruktikola, qonur manilyoz sürmə xəstəliyidir. Hal-hazırda biz ekranda onu gördüyümüz sporları və onun hifləridir ki, biz bunu laboratoriyamızda aşkar edirik. Göbələk xəstəlikləri təkcə meyvənin üzərində yox, meyvə ağacının budaqlarında, yarpaqlarında gizli şəkildə qala bilir və üzərində qalaraq erkən yazda, yenidən meyvələrin çiçəklənmə vaxtında bizim bu meyvələrə sirayətlənərək başlayır orada inkişafını aparmağa. Elə bitkilər var ki, onlar xarici görünüşündə sağlam olsa da daxilində xəstəlik daşıyır. Belə xəstəliklər necə müəyyən olur, mütəxəssisin özündən öyrənəcəyik. Nümunələrdən hissələr götürülür və onlar nəmli kameraya qoyulur. Bir hissəsi isə selektiv qidalı metodikaları əsasən seçilir, onlar hazırlanır və orada əkilir ki, onun üzərindəki hissəciklər o qədər kiçik olur ki, onu gözlə və yaxud da bəzən heç mikroskop altında da tam olaraq görməmək mümkündür. Burada isə bakteriyanın təyinatının müəyyən olunması üçün əkmə prosesi icra olunur. Hazırda hansı bitki üzərində iş aparırsınız? Alma tinqilərinin üzərində şiş əmələ gətirən bakterial kök xərçəngi xəstəliyinin təyinatı aparılır və bu da əlbəttə ki, bitkiyə dağıdıcı təsir göstərir. Hər hansı bir xəstəlik aşkarlanarsa, bu zaman agentliyə bu barədə məlumat verilir və yaxud da əgər nümunə fərdi müraciətdirsə, həmin fərdlərə bu barədə məlumat verilir və onlara qarşı önləyici tədbirlər görülür. Mütəxəssislər deyirlər ki, bitki xəstəlikləri çox zaman insan orqanizminə zərər vermir, amma bir meyvədə belə xəstəliyi aşkarlanması bütün təsərrüfatı məhv edə bilər. Aqrar sektorun ölkə iqtisadiyyatında 5,6% payı olduğunu deyən ekspertlər kənd təsərrüfatında böyümə tempinin aşağı düşməsinin ümumi iqtisadi vəziyyətə də təsir edə biləcəyini bildirirlər. Bu gün Azərbaycanda hər 3 nəfər çalışandan biri aqrar sektorda çalışır, kənd təsərrüfatında çalışır. Aqrar sektorda baş verən hər hansı bir problem ilk növbədə birbaşa olaraq təxminən 3 milyon yarım, 4 milyon insanın həyatına təsir göstərir. Ölkədə ərzaq təhlükəsizliyi aspektindən aqrar sektorda məhsuldarlığın aşağı olması, bazarda məhsul qıtlığı yaranır və bu da qiymətlərin bahalaşmasına gətirib çıxarmağından hətta ölkədə inflyasiya göstəricilərinin belə yuxarıya doğru dəyişməsinə
və əhalinin alıcılıq gücünün zəifləməsinə təsir edir. Bütün bu problemlərin baş verməməsi bitki xəstəliklərinin qarşısının alınması üçün vaxtında mübarizə aparmaq mütləqdir. Əks halda təsərrüfatın məhv olması riski ilə yanaşı iqtisadiyyata mənfi təsir də qaçınılmazdır.